Cəlalabad sakininin bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Hadisə rayonun Cəfərxanlı kəndində baş verib. Kənd sakini 33 yaşlı Zahid Ədalət oğlu Əhmədov axşam saatlarında əkin sahəsində qalmış küləş bağlamasını gətirmək üçün sahəyə gedib. İş zamanı onun mobil telefonuna zəng gəlməsi ilə qəfildən şimşək də çaxıb. Yağışın yağmağında, yəni etət edərək o bağlamaları yəni evə gətirmək üçün gediblər sahəyə. Yəni ani buların sahəyə çatmağı İldırımın çaxmağı və telefonun zəngin gəlməyə. Yəni ani halda baş verməz bu halda baş verir. Zahid Əhmədov xəstəxanaya apararkən yolda dünyasını dəyişib. Gedədək ki, mərhum ailəli olub, üç övladı var. Gültəkinəliyeva, Rəhman Məlikov, Dünya TV